Bayraq bir millətin kimliyidir, deyir Bəxtiyar Vahabzadə. Bəli, bayraq bir millətin qürur mənbəyidir. Bugün ən yüksək zirvələrdə dalğalanan üç rəngli bayrağımız Azərbaycan dövlətinin gücünü və xalqımızın milli birliyini nümayiş etdirir. Bugün bayraq günüdür. Görəsən, şagirdlər bayrağımız haqqında nələri bilir? Qoyacaqsın zirvələrə o yenilməz bayrağımız. Qayıdacaq bir gün yenə hər bir qarış torpağımız. Bugün hansı əlamətdar gündür? Bayraq günüdür. Bugün bayraq günüdür. Bayrağımızın rənglərinin mənalarını bilirsən? Göy rəng türklüyümüzü, qırmızı rəng müasirliyimizi, yaşıl rəng islamçılığımızı bildirir. Üzərindəki ay ulduz dünyəvi mənasındadır. Göy rəng türklüyümüzü, qırmızı rəng azadlığımız, yaşıl rəng islamlığımızı, ortadakı ay ulduzun ömür olmamız. Azərbaycan Respublikasının dövlət simvolları gerbimiz, himni, məsubiyyətimizdir. Və hər birimizdə, hər dərsdə də şagirdlərə bildiririk ki, dövlətimizə, bayrağımıza hörmətlə yanaşmalıyıq və tariximizi, milli və mənəvi dəyərlərimizi qorumalıyıq. Azərbaycan Respublikasının tədbirlərindən 18 oktyabr müstəqillik günümüz, bugünkü tədbirimiz 9 noyabr Azərbaycan Respublikasının dövlət bayraq günüdür. Bizim bayrağımız Dağlı Qarabağda, Xankəndidə, Şuşada dalğalanacaq. O günü biz hər an öz işimizlə yaxınlaşdırmalıyıq və yaxınlaşdırırıq. Sən mənə anasan, anamdan əziz. Sənə məhəbbətin dənizdir dəniz. Ömrümün bir anı keçməsin sənsiz. Ey mənim varlığım, qəlbim, vicdanım, mən sənə qurbanam, Azərbaycanım. Göylərə yüksəlib üç rəngli bayraq. Onu uclardan emməyə qoyma, qəlbimin başında qığılcım yanır. Ey vətən, sən onu sönməyə qoyma. Məktəbimizdə ölkəmizin o xüsusi günləri üçün ədəbiyyat gecələri keçirilir, disputlar keçirilir. Ölkəmizi tanıyaq layihəsinə qoşulmuşuq, uşaqlarımızı gəzməyə göndəririk həmin layihə vasitəsilə və uşaqlarımız həmin layihədə ölkəmizin bütün dilbəyər güşələrlə tanış olurlar, gördüklərini, bildiklərini uşaqlarına paylaşırlar. Vətənpərvərlik mövzusunda həmişə tədbirlər keçirilir, söhbətlər gedir. Bayrağımız barəsində, gerbimiz barəsində, ümumiyyətcə Azərbaycan simvolları, rəmzləri barəsində, milli mədəniyyətimiz, milli atributlarımız barəsində uşaqlara məlumat verilir. Eşq olsun Azərbaycan bayrağına. Yaşasın Azərbaycan.